Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Peyvənd olunmayan 2 həkim koronavirustan dünyasını dəyişib. Bir az haber comu istinadən xəbər verir ki, Türkiyədə peyvənd olunmayan 2 həkim koronavirustan dünyasını dəyişib. Hacettepe Üniversitesi Tibb Fakültesinde koronavirusa yoluxduqları üçün bir müddətdir müalicə alan 2 həkim dünyasını dəyişib. Qeyd edək ki, 49 və 55 yaşlarında olan həkimlər koronavirus əleyhinə peyvənd olunmayıblar.